Bismillahirrahmanirrahim. Tefsir dersi. Bekara 58. Bismillahirrahmanirrahim. Ve iz gulna. Kur'an'ları yani karşınızda koyun. Bakın Kur'an'a. Ve iz o zaman ki. İz yani o zaman ki. Kesmişi diyende kesmişten danışında iz gelir. Geleceğinden danışında iza gelir. İza elifle. Ve iz o zaman ki gulna. Biz dedik. Na biz demektir. Na kul faalinin fiilidir. Yani onu iş göreni. O zaman ki biz dedik. Udhulu dahil olun. Emr fiilidir bu. Okuyan da birleştireceğiz. Ve iz kul nedhulu. Udhulu dahil olun. Emr fiilidir. Vav orada. Akırıncı vav orada. Faildi. Udhulu faildi. Yalnız siz. Hâzihi bu el-garyata. Bu şehre. Garyata fethiyle kurtarır akırı. Çünkü udhulun mahvulun bihidir. Yani aşekiz seyrebilir. Dahil olun şehre. Bu şehre. Fekulu. Fe beleyse. Veyahut belirlikle. Veyahut sonra. Fekulu. Sonra yiyin. Kulu emir fiilidir. Vav orada faildir. Minha o şehirden yani o şehirde olan şeylerden, meyvelerden. Haythu şi'tum harda veyahut ne vakt şi'tum istesiz. Şi'tum kesmiş zaman fiilidir. Şa'a sözünden de istemen yani tum da onun faildir. Yani siz. Tum yani siz. Haythu şi'tum ragadan yani nuşu canlığına vasihan yani genişliğine yani yorulmadan nuşu canlığına ragadan da mənsub gəlib, yəni fətihlə qutarır axırı, zərfli idi burada. Çünki zərflilər hamısı fətihlə qutarır. Axırı fətihlə qutarır. Yəni ismin axırının hərəkətləri halı bildirir. Vadxulul baba və daxil olun qapıya, yəni şəhərin qapısına. Vadxulu, vav orada faildir. Əl-baba məfulun bihdir. Yəni vasitəsiz tamamlıq. Tamamlıqlar hamısı fətihlə qutarır. Kimi nəyi sualına cavab verir, məfulun bih deyirlər ona. Kimi nəyi haranı, haraya bayaq. Succeden, succeden secde eden halda, bu hal zərfliydi bu. Secde olan halda yani huzur halında daxil olun o kapıya. Qulu ve deyin o kapıya daxil olanda haddatun, haddatun kəlməsini deyin. Haddatun yani günahlarımızı tök. Hadisdə var, bizim bizə etiqad eləmə, bizim vilayətimizə etiqad eləmə imam buyurur. Haddatun deyin onu bina, günahlarımızı bağışlamaqdan ötürü deyin. Və mahvun deyin seyyiatina. İmam Əl-Əsəlam hittə qapısıdır hədislərdə var. Ümumiyyətlə, Əhl-i Beyd Əl-Əsəlam hittə qapılarıdır. Yəni günahları tökməyə qapıları. Və qulu deyün, nəyi deyün? Hiddatun. Yəni günahlar tökülmək bu mənim. Yəni günahlarımızı tök. Nəxfir. Nəxfir sükunla qutarır. Cəzm olub bu feil. Yəni sükunla qutarır. Nəxfir. İndi ki zaman sükundan qutarır. Niyə görür? Çünki qabaqda qulu əmri gəlib. Əmrdən sonra muzarif feili gələndən o sükunlu olmalıdır. Onun cavabı deyil. Və deyün. Tök günahlarımı nəxfir bağışlayaq biz ləkum sizin üçün xatayakum sizin xatalarınızı kesmiş xatalarınızı və sənəzidu və artıracuq biz nəzidu muzarif eldi indiki zaman fəlidir sə gəlir onun başına onu gələcək yaxın gələcəyə aparır və sənəzidu və artıracuq biz əl muhsininə yəni ehsanı artıracuq muhsinlərə yəni xeyirxahlara daha çox savab iş görünən ehsanlar fəzlin məqamı daha artıracaq. Yahudlar ancaq nə edilər? Bu əmrin yanı qarşısında fəbəddələ dəyişdirdi feil, indi faili gələcək. Əl-ləzinə o kəslər ki, zaləmu zülm etdilər, dəyişdirdilər nəyi? Qavlən o sözü dəyişdilər, o yerdə başqa söz dedilər. Qeyr əl-ləzi, qeyr o sözü ki, qeyr o şeyi ki, əl-ləzi o şeyi ki, qeylə ləhum deyildi ləhum onlara. Hətta yerinə başqa söz dedilər. Yəni itaət eləmədən məsxərəyə qoydu, lağlağa elədilər. Fəənzəlna biz də indirdik aləlləzina zaləmu o kəslərə ki zülm etdi, etdilər. Riczən, riczən əzab, həlakət. Riczən minəssəmay göydən bir əzab indirdi. Bima nəyə görə? Bima o şeyə görə ki, bir burada səbəbiyyəti bildirir, yəni görə, madı o şey ki, bima o şeyə görə ki, kanu yafsukun fisk edirdilər. Yəni fisk yəni Allahın əmrindən xaric olurdu, itaətindən xaric olurdular. Yafsukun muzarif fəlidir. Muzarif fəlin qabağına kanu gələndə keçmiş, deməli istimrarı keçmişi bildirir. Yəni davam edici keçmişi bildirir. Yəni edirdilər, fisk edirdilər. Fisk edirlər kanu da idi deməkdir. Yəni idi fisk edənlər yəni fisk edirdilər. İmam Əleyhissalamdan hədis var, İmam Bəqir Əleyhissalamdan deyir, Allah bunu bu cürə nazil eləmişdi bu Quranı. Yəni Əhl-i Beytin Quranında bu cürədir. Fəbəddələlləzinə zaləmu alə Muhammedin sallallahu aleyhim haqqahum qeyrəlləzi qeyləlləhum. Fə
فأنزلنا على الذين ظلموا على محمد صلى الله عليه وسلم حقهم رجزًا من السماء بما كانوا يفسقون. Burada Ali Muhammed'e zulmetmeden danışır. Kur'an'da böyle gelir. Herhalde o Kur'an emanet imamı zamanında kalanında bizim vazifemiz indiki bu Kur'an'ı okumaktır. Ve iz istaska, ve o zaman ki su istedi. İstaska yani su istedi. Musa. Musa faildi. Kim istedi? Musa. Fail kimden sualına cevap verir? Muptada kimdi? Ama fiilden sonra gelir. Muptada ise fiilden sonra gelmiyor. Muptada ümumiyyatlı fiilden kabak gelir. Ve o zaman ki istedi Musa, li gavmihi, öz gavmi için, yani su istedi yani. Fəqulna, biz de dedik Musa'ya idrib vır bi əsake. Əsanla bi burada lale şəkilçisidir. Əsanla vır. Əl hacara o daşı fən fəcərat. Sonra vırdı. Xolas o deyilmir burada Quranda. Vırdı sözü yoxdur ama yani burada məna vardı. Yani vırdı. Fən fəcərat. O daş da parçalandı. Oradan çıxdı oradan minhu o daşdan. İthna aşara ayna. 12 dənə bulaq. Ki her kavim Yahudan her kavim o bulağdan içirdi. İmam Bayqarısının hadisinde var. Göydən 3 daş nazil olub. Biri cənnətdən 3 daş nazil olub. Biri İbrahimin məqamını daşıdı. Biri Bəni İsrailin o da həmin bu daşıdı. Bir də Həcər Əsvəddir ki Kəbənin içindədir. Bir hadisdə də var. Bir hadisdə var ki buyurur. O zaman ki İmam Əleyhissalam zuhur eləyəcək. Qaim Əleyhissalam zuhur eləyəcək Məkkədən. Və deyəcək onlara. Yani öz ordusuna deyəcək ki, heç kəs özünə yemək və içmək gətirməsin. Çünki onun əlində Musa ibn İmranın o həmin o daşı olacaq ki, orada 12 dənə su çıxır. Hər yerdə ki, imam nazil olacaq öz ordusu ilə, onu vuracaq ondan, oradan su çıxacaq, bulaqlar çıxacaq, hər kəs acdır, doyacaq, hər kəs susuzdur, yəni sudan doyacaq yəni. Hətta onların heyvanları da, atları da su içəcəklər, doyacaqlar, ta ki Nəcəfə nazil olana qədər, bəli. Ondan sonra da yəni Nəcəfə ələ alacaq. Xülasə o başqa bəsdir. Buyurur 12 dənə orada daş, 12 dənə bulaq çıxacaq ordaşdan. Qad alimə və artıq biləcək, yəni bildi. Kullu unasın hər bir tayfa, unasın tayfa insanlar, o yahudlardan. Məşrəbəhum öz içdiyi bulağı biləcəklər. Yəni hərəsinin bir bulağı olacaq. Kulu, Allah buyurur, kulu yeyin, vəşrəbu və için. Min rizqillahi Allahın ruzisindən. Və la ta'fav. Və çalışmayın fil arzı yer üzündə mufsidin fəsad törədən halda. Mufsidin haldır, hal zərfliyidir. Ona görə mufsidun, mufsidin oldu, hal zərfliyidir. La ta'favda nəhif eylid, yəni əmrin ziddidir. Çalışmayın yer üzündə fəsad törədən halda yəni. Və iz qultum, və o zaman ki dediniz siz. İz qultum, o zaman ki siz dediniz ya Musa, yəni ey yahudlar. Ya, siz dediniz ya Musa, ey Musa. Lən nəsbira, biz dözə bilməyəcəyik. Alə ta'amin səbr edə bilməyəcək bir ta'ama. Alə ta'amin vahid bir ta'ama. Yəni mən nə səlvə ki o bula şey deməli bildirsin quşu və o həmin o halva ki şişirədik ağırcının axırdı. Biz onu dözə bilməyəcəyik. Fəd'u lənə istə bizim üçün Rəbbəki Rəbbindən yuxric çıxartsın. Yuxric ona görə sükun olub ki çünki fəd'u əmr feyli gəlib qabağında ona görə. Çıxartsın lənə bizim üçün mimma o şeylərdən ki tombitul arvu yer çıxardır özündən min bəqliha o lobya zat noxud belə belə şeylər və qıffaiha xiyar zat belə şeylər və fumiha sarımsaq biz onlardan istəyirik. Bəzi vaxtda var ki fum yani sarımsaq yox buğdaya deyirlər. Hər halda və ədəsiha ədəs ədəs çıxart ki bizim üçün və basaliha soğan çıxart onun soğanından basaliha yerin soğanından yana. Qalət dedi. Bu hamısı halar, zəmirlər. Adəsi, ha, basali, ha, fumi, ha. Bu hamısı ha qaydır yerə. Yerdə qadın cinsindədir. Mənnəsi məzazidir ona. Qadın məzazı qadın. O adəsi, ha, basali, ha, soğandan, basali, ha, soğan. Adəs də belə balaca şeydir. Mərzib belə deyil. Qalət. Allah dedi. Ətəstəbdiluna və yaxud Peyğəmbər dedi Musa ə.səlam. Hər halda Allah, bu çox güman ki Allahın dediyi. Qalət dedi. Ətəstəbdiluna, dəyişirsiniz siz. Burada sual üçündür. Təstəbdiluna müzari feildir. İndiki zaman feildir. Dəyişirsiniz siz. Əllədi, o şeyi ki. O şeyi ki. Əllədi, burada məfulun bihtdir. Vəsasi tamamlıqdır. O şeyi ki. Huba, o şey. Ədna, aşağıdır. Aşağıdır, o şey ki aşağıdır. Yəni soğan, sarımsaq. Bu da aşağıdır axı. Bal hara, bildirsin hara, soğan, sarımsaq hara. O şey ki, billədi, o şeylə ki. O şey müqabilini dəyişirsiniz ki. Huba, xeyrun ləkum. O va xeyrun, o daha xeyirlidir. Sonra deyir ki, öhbütü, indi isə enün bu səhralıqdan, səhrada olaraq 40 il. Enün isə burada, yəni düşün aşağı yana, Mısran şəhərə, fəinnə ləkum ma səəldum. O şəhərdə sizin istədiyiniz var, gedin orada sarımsağınızı, soğanınızı yiyin.
Ve vuribet aleyhim zilletu vel meskene. Ve ondan sonra onlara zillet ve meskene. Fakirlik geldi, kasıpçılık geldi. Ve ba'u ve değiştirdiler onlar. Ba'u yani kayıttılar. Kayıttılar onlar. Bi gababin Allah'ın gazabına min Allah. Allah'tan gelen gazaba. Lanete. Yani kayıttı onlara gazab. Gazab onlar ne diye? Kayıttı. Niye? Zalike. Niye göre gazab edildi? Zalike. Bu o şeye göre de ki bi ennahum bi şeydi. Sebebi sebebiyeti bildirir. Yani ona göre ki onlar hum bi ennahum ki hakikaten onlar kanu yakfuruna küfredirdiler bi ayetillahi Allah'ın ayetlerine ve yaktuluna nebiyyine ve peygamberleri öldürürler bi gayril hakki haksızcasına peygamberi öldürürler. Zalike bu şeye göre idi ki bima asav üsyan ettiler ve kanu ya'tedun ve haddi aşırdılar.